Salam, hörmətli izləyicilər. Bu günləri 9-cu siniflər üçün çox bucaqlı, qabarıq çox bucaqlı, düzgün çox bucaqlı haqqında suallar həll eləyəcəyik. Diqqətli olun, hansı ki, bu suallardan hansısa düşə bilər. Deyir, qabarıq səkib bucaqlığın daxili bucaqların cəmini tapın. Daxili bucaqların cəmi düzdürü 180 vuraq, M minus 2-dir. Yəni 180 vuraq, qabarıq neçə deyir? 8 bucaqlı, 8 çıxaq 2. 180 vuraq 6, 6 dəfə 0-ın 6, 6 dəfə 8, 8. 4 yadımızda 6 dəfə 1-ın 6, 4 yadda da 10, 1080. Növbəti sual, qabarıq 10 bucaqlığın daxili bucaqların cəmi. Yenə müraciət edilib, bəyaxşı düsturu 180 vuraq, M minus 2. Qabarıq 10 bucaqlı, N-nin yerinə 10 yazır, bu deyilir 180 vuraq, 10-dan 2 çıxanda 8. 8 dəfə 0-ın 0, 8 dəfə 8, 64, 6 yadımızda 8, 6 da gələndə 14. Növbəti sual. Daxili bucaqların cəmi bu olan çox bucaqlının neçə tərəfi var? Daxili bucaqlarının cəmi düsturu, yəni burada deyildiyi kimi qabarıq bucaq, daxili bucaqların cəmi. Baxın, yəni eyni sualdır. 180 vuraq M minus 2-ni bərabər eləyik 1620-yə. Sıfırlar getdi. Neçə dəfədir? M minus 2 də bərabərdir. 162-ni bölməliyik 18-də. M minus 2 bərabərdir 9 dəfə, 9 dəfə N də bərabərdir 11. Deyir, çox bucaqlı neçə tərəflidir? 11. Növbəti sual. Bir daxili bucağı 150 dərəcə olan düzgün çox bucaqlı. Deməli, bunu hamısını çəkmirik. Bir daxili bucağı 150 dərəcə, başqa düsturla getmək ən gözəl yolu budur. Bunu xarici bucağın gəlini tapaq. 180-ə 150 çıxında nə qalır? 30 dərəcə. Deməli, alfa xarici bucağı mən 30 dərəcə tapdım. Tərəflərin sayı düsturu N bərabərdir 360 bölək alfadır. Və ya alfa bərabərdir 360 bölək N. 360-ı bölülük 30-a. Sıfırlar getdi. 36-ını 3-ə böldük. 12. Növbəti sual. Daxili bucaqların cəmi, xarici bucaqların cəminin 3 mislinə bərabər olan qabarıq çox bucağın neçə tərəfi var? Daxili bucaqların cəmi düsturu 180 vuraq M minus 2, düzdür. Xarici bucaqların cəmi 360 deyil, daxili bucaqların cəmi xarici bucaqların cəminin 3 mislidir. Yəni 360 vuraq 3-dür. 180 360 getdi 2, M minus 2 bərabərdir 3 dəfə 3-ü 2-yə vuranda 6, N də bərabərdir 8. Növbəti sual. Daxili bucaqların cəmi bu olan düzgün çox bucaqlığın bir xarici bucağın. Yenə bayaqçı kimi 180 vuraq M minus 2-ni bərabər eləyik 1800-ə. 180-lər getdi. M minus 2 bərabərdir 10, N də bərabərdir 12. Yaxşı olar ki, bu sualı göstərəndə pauza eləyərsiniz. Orada özünüz həll eləməyə çalışarsınız. Sonra həllinizi məndən yoxlayarsınız. Deyir, çox bucaqlığın bir xarici bucağı. Alfa bərabərdir 360 bölək N düsturu verdim. 360 bölək 12. Bu da neçə eləyəcək? 30. Cavab 30. Növbəti sual. Daxili bucaqların cəmi olan qabarıq çox bucağın neçə tərəfi var? Yenə 180 vuraq M minus 2. Bunların hamısını eləyin ki, əlinizi öyrəşsin düsturə. 540. İxtisar getdi. 3. M minus 2. 3-dür. N də neçədir? 5-dir. Xarici bucağı 40 dərəcə olan düzgün çox bucağın neçə tərəfi var? N bərabərdir 360 bölək alfa düsturu. 360 bölək alfada neçədir? 40-dır. Sıfırlar getdi. 36-ın 4-ə böləndə nə qalır? 9 tərəf var imiş. Xarici bucağı 20 dərəcə olan düzgün çox bucaqlığın tərəflərinin sayını tapın. Pauza eləyirsiniz, özünüz həll eləməyə çalışırsınız, sonra məndən yoxluyuz. Tərəflərin sayı N bərabərdir 360 bölək alfa. 360 bölək 20. Sıfırlar getdi 36-da 2-yə böldük 18. Növbəti sual. Daxili bucaqların daxili bucaqların cəmi bu olan düzgün çox bucaqlı xarici bucağın neçə dərəcə? Deməli, burada nə qalırıq? 180 vuraq M minus 2-ni bərabər eləyik 1260-ə. Sıfırlar getdi. M minus 2 bərabərdir 126-nı bölürük 18-ə. M minus 2 bərabərdir. Neçə dəfə eləyir? 7 dəfə 8-in 50. Hə, 7. N də bərabərdir 9-a. Birinci addım.
İkinci addımda deyək xarici bucağı alfa bərabərdir 360 bölək n. Yəni 360 bölək 9. O da neçə eləyir? 40 dərəcə. Daxili bucaqların cəmi xarici bucaqların cəminin 4 mislinə bərabər olan qabarlı çoxbucaqlı neçə tərəfi var? Bayaqları buna oxşar elədik. Bunu yəni özümüz eləməyə çalışsa daha yaxşı olar. Görək kimi eləyəcək. Həllini tapanlar da şərh bölməsindən yazar. Düzgün cavabı mən özüm deyəcəm sonra. Daxili bucaqların cəmi, xarici bucaqların cəminin 5 misli olan çox bucaqlı neçə tərəfi var? Görmək nedir bu sual? Eyni sualdır. Yenə özünüz eləməyə çalışın, şərh bölməsinə qeyd edərsiniz. Çünki bir dənə nümunə eləmişəm. Nümunələrə baxsanız görərsiniz. Daxili bucaqların cəmi bu olan düzgün çox bucaqlı xarici bucağı neçədir? 180 vuraq n minus 2 bərabər 2 min 340. Sıfırlar getdi. N minus 2 bərabər 234-ü bölürük 18-ə. N minus 2 bərabər 23-ün içində 1 dəfə, 54-ün içində 3 dəfə, n-də 15-dir. Düzgün çox bucaqlı xarici bucağı neçə dərəcə? Xarici bucağı 360 bölək n, yəni 15. Mən nə qarək burada? 5-ə gedir 3, 5-ə gedir 72, 72-ni də 3-ə böləndə nə qalır? 24. Növbəti sual. Düzgün 20 bucaqlının bir daxili bucağının bir xarici bucağına nisbəti. Düzgün 20 bucaqlı deyirsə, 360-ı bölürük 20-yə. Sıfırlar getdi, 36-ın 2-yə böldük nə elədi? 18 dərəcə. Düzdür mü? Bunu bu şəkildə tapıb çəkirik. Xarici bucağı 18 dərəcə. Bir daxili bucağı, bir xarici bucağına nisbəti. Daxili bucağı da 180-dən 18 çıxsam neçə qalacaq? 162. Təzədən 162-ni bölürük 18-ə. Neçə dəfə? 9 dəfə 8-dən 72. 7 ya da 9, 7, 12. Vəsəl, cavabımız 9. Maraqlı sualdır, gözəldir. Növbəti sual. Daxili bucaq, xarici bucaqlanan 14 dəfə böyük olan düzgün çox bucaqlının tərəflərin sayını tapın. Deməli, yenə bu şəkildə çəkisiniz. Belə eləyirsiniz. Daxili bucaq, xarici bucaq 14 dəfə böyük. Bura x-dir, bura 14x-dir. Baxıram, burada açıq bucaq 180 dərəcə. Açıq bucağın cəmi, yəni x plus 14-də x. Bərabərdir 180. 15x bərabərdir 180. X də bərabərdir 12-yə. Düzdür mü? İndi düzgün çox bucaqlının tərəflərini sayıb. Biz xarici bucağı tapdığımıza görə, elə 360-ı bölüb, həmən xarici bucağı bölüb, tapa bilərik. O da neçə eləyir? 30. Düzgün çox bucaqlının daxili bucağın xarici bucağının nisbəti 7-dən 2-yədir. Yenə eyni qaydada. Daxili bucağı 7x, xarici bucağı 2x. Bunların cəmi 180 olur. 9x, 180. X-dən neçə elədi? 20 dərəcə. Xarici bucağı soruşurdu. 2-yə vurmalıyıq. 2-ni də 20-yə vurur. Cavab nə edir? 40 dərəcə. Tələsməyin. Burada 20-də verib bunu göstərsə səhvdir. Ona görə cavab 40 dərəcə. Burada maraqlı sualdır. Bunu 4 bucaqlı qaydasından da getmək olar. Ümumiyyətlə, 5 bucaqlı qaydasından daxili bucaqların cəmi sütunundan da getmək olar. Və ya başqa üsulla da gedə bilərik. Bizə deyir ki, y2x-dir. Bunu belə uzadaq. Belə uzatsaq. 2y. Baxın. Burada çarpaz bucaqlar əmələ gəldi. Düzdür mü? 2y-imiz 21-ə bərabərdir. Y-imiz də 2x-dir. 121-ə. Belə də eləmək olar. 7x istəyir bizdən. Çəkə görə münətər eləyək, gözəl olsun. Y-i yenə 2x qoysaq, məsləhət deyil. Deməli, gəlin belə eləyək buna. Bura 180 çıxaq x olur. Bura 180 çıxaq y olur. Burada 180 çıxaq 2y olur. Bu şəkildə eləsək, tapayıq.
Yəni daxili bucaqların cəmindən də gedə bilərik, xarici bucaqların cəmindən də gedə bilərik. Bunları toplayıb hamısını neçə dərəcəyə bərabər eləyə bilərik. Qabarıq çox bucaqlı 5 dənədirsə, yazarıq 180 vuraq. 5-dən 2 çıxanda 3-ə. 3 dəfə 0, 24, 2 yadda 3, 2 yadda da 540. Niyə belə götürdük? Baxın, 1, 2, 3, 4, 5 dənədir. Qabarıq 5 bucaqlı. Qabarıq 5 bucaqlının daxili bucaqların cəmi 180 vuraq. N-2 düsturudur. Düzdür mü? 5-i qoyduq. 5-dən 2, 3, füsur. İndi yazırıq belə. 180 çıxaq x. Üstə gələk. 180 çıxaq y. Üstə gələk 48. Üstə gələk 121. Üstə gələk 180 çıxaq 2y. Bərabərdir 540 dərəcə. Başqa sorularda fikirləş tapmaq olar. Prosto ilk ağıla gələn budur. Deməli, burada nə verə bilərik biz? 180, 180, 180. Bir də bu. Bunların hamısı gedir, qalır belə. 121 üstünə 40, 120 üstünə 40 gələndə 161, 169. Çıxaq x, çıxaq y, çıxaq 2y, bərabərdir 0 qalır. Buradakı y-in yerinə bunu da biraz sadələşdirsək, 169 çıxaq x bərabərdir. Bu 3y mənfi o yana keçir, müsbət 3y. 169 çıxaq x bərabərdir. 3 vura y-in yerinə 2x yaza bilərik. Bu deyilir, 169 çıxaq 3 dəfə 2-nin 6x, x-i də sağa keçirəndə eləyir müsbət 7x. X də bərabərdir 16-nın içində 2 dəfə 7-nin 14. Nəyi düz eləməliyik? Bir dəqiqə. X, y, 2y, x çıxaq, y, 3y sağa, 3y, y-in yerinə burada 2x yazırım. 3 dəfə 2-nin 6x, 7x. 120 üstünə 40 gələndə 169. Ayrı rəqəm varmı burada? Rəqəmlərin hamısı qeydə alındı mı? Y-in yerinə 1, 2, 3, 4, 5. Uşaqlar, burada baxın, bir dənə diqqətlə düz getmiş, hər şey əladır. Mən bura fikir vermirəm. Mən x-i tapmaq istəyəndə 169 7-yə bölünmür. Bura diqqətlə fikir vermirəm ki, burada 7x istəyir. Elə 7x-i də mən buramı 169 tapmışam. 3 saat özümüzü öldürürük. Fikirləşib ayrı yolunda tapmaq olar bunun. Yəqin ki, bunu həndəsənin əsas anlayışı bölməsindən oxşadıb, buradan xətləri belə çəkmək olar. Çarpaz xətləri nəzərə almaq olar. İndi bu ilk ağla gəldiyim bundan elədik, getdi. Növbəti sual yenə eynidir. Eyni qayda ilə həll eləyəsiniz. 1, 2, 3, 4, 5 dənədir. Yazırıq daxili bucaqların cəmini tapmaq üçün. 180 vuraq. 180 vuraq. 5 dənə olduğuna görə 5 çıxaq 2, 3, 3-ü də 180 vuranda 540. Daxili bucaqların cəmi 5. Bura 2-si isə bunun qonşusu 180 çıxaq 2-si. Bura y isə qonşusu 180 çıxaq y-dir. Yazırıq belə. 180 çıxaq x üstə gələk. 180 çıxaq y üstə gələk 140. Üstə gələk 40 dərəcə. Üstə gələk bunun qonşusu neçədir? 170 dərəcə. Bərabərdir nəyə? 540-a. Burada nə hadisəsi baş verir? Bunlar 180, 180, 180. 540 eləyir. Bunlar getdi. Qaldı belə. 170 çıxaq x çıxaq y bərabər 0. Burada da yazıram 170. Mən bu hissəni sağa keçirəndə olur x müsbət x plus y. Vəsə, bunu istəyir. Baxsaq elə cavab nədir? 170. Bu tipli suallar düşə bilər. Topluda belə suallar yoxdur. Bu tipli suallar. Növbəti sual. 4 bucaqların daxili bucaqların cəmi 1, 2, 3, 4
ədədləri ilə mütənasibdir ən böyük. Tabi, yenə daxili bucaqların cəmi biz bildik 360 dərəcədə yazırıq. X üstə gələk 2x, üstə gələk 3x, üstə gələk 4x bərabərdir 360-a. 3x, 3x, 6x, 10x bərabərdir 360. X-imiz də neçə eləyir? 36. Ən böyük daxili bucağı tapmaq üçün də əmsal 4-dür. 4-ü 36-ya vururuq. 24 2-yədə 12, 2-yədə 14, 144 dərəcə. Növbəti sual. Düzgün çoxbucaqlının daxili bucaqların cəmi budur. Yəni, 180 vuraq n-2 bərabərdir 200, 2000 daha doğrusu 880-ə. Sonra bir dəqiqə zəhkən davam edirik. Burada sıfırlar gelir. Qalır n-2 bərabər 288-i bölürük 18-ə. n-2 bərabərdir 28-in içində bir dəfə 18 çıxdı. 18, 88. 108-in içində də 6 dəfə. N də bərabər nə eləyir? 18. N-i tapdıq. Perimetri tüsturub, P bərabərdir N vuraq A-dır. Düzdürmü? Bu, çoxbucağın tərəfini tap. Burada N-i perimetri 180, 180 bərabərdir N vuraq A-nı, A vuraq daha doğrusu. N-i nesə tapdım? 18. 18 də getdi. A da bərabər nə elədi? 10. Növbəti suala keçirik. Düzgün çoxbucağın bir tərəfi 8-dir. Yəni A-nı 8 verib, perimetri 64 verib. Bu çoxbucağın bir daxili bucağı neçə dərəcədir? Biz yəni bir xarici bucağı tapıb, bir daxili bucağın üstür var 180 vuraq n-2 bölək n. Prosto o biraz məsləhətdir, deyilən ən yaxşısı deyəcəm nəticədə n vurağa 64 bərabərdir 8 vuraq n. N də bərabər 64 8-ə böləndə nə eləyir? 8. Yaza bilərik 180 bir daxili bucağı istəyirsə 180 vuraq n-2 bölək n. Yəni 180 vuraq n-lərin yerinə 8 qoysa 8-dən 2 çıxsa 6 bölək 8. Deməli nətər eləyək? Bunu 2-yə gedir. 3 2-yə gedir. 4 4 ilə bu gedir. 45 üstə 5-in 15 bir yətdə 12 bir yətdən 15 135 dərəcə. Bu bir üsul. Ən gözəli beləcə etməkdir. N-i 8 tapdıq da bir xarici bucağı gəlin tapaq. 360 bölək alfa düsturundan n bərabərdir və ya alfa bərabərdir. 360 bölək n. 360-ı böləcək neçəyə? 8-ə. 4-ə gedir 2, 4-ə gedir 90. 90-da 2-yə böldük 45 dərəcə. Elə bayaqlar çəkirdim, ey mən. Onun buradakı bucağını 45 dərəcə tapmışam. Bəs burası neçədir? 180-dən də 45 çıxana qalır 135 dərəcə. Bu üsulla getsə daha yaxşıdır. Çünki o düsturu hər saat yadda saxlamaq olmur. Düzgün çoxbucaqlının perimetri 60. Daxili bucaqların cəmi. Yəni 180 vuraq n-2 bərabərdir 1800-ə. 180-lər getdi n-2 bərabərdir 10-a. N də bərabərdir nəyə? 12-yə. Tapdıq mı? Perimetri düsturu P bərabərdir n vuraq A-dan. Perimetri 60 bərabərdir 12 vuraq A. A da bərabərdir 60 12-yə böləndə neçə eləyir? 5. Tərəfi tapdıq, onun tərəfini elə tərəfdə 5 tapdıq. Növbəti sual. Bu sualdan bəxtlər elədim. Bunu özümüz eləməyə çalışarsınız və yenə şərh bölməsindən cavablar yazarsınız. Eyni tipli sualdır. Özümüz həll edərsiniz. Gəlin görək bunu bir ayrı yolun üsulundan çıxarda bildiyim. Deməli. Bunu belə uzadaq. Bunu belə eləyək. Bunu belə eləyək. Bura 60-sa, bura da 60-dır. Bura 120 dərəcə deyək. Bura 120-dirsə, bunu belə uzatsaq, kəsişən düz xəttlə getsək,
Belə birdən alınmaz, vaxtımız gedər yalanla. Fikirləş tapmaq olar. Nəsə, mən öyrətdiyim kimi. Həysin. Alo. Alo. Həysin. Sağ olsun, nə var? Hə, evdəyəm, biraz dərsim var. Sən haradasan? Kəndə gələsən? Hə, yeşinə görüşərik. Gələndə xəbər edin, oğlu, sağ ol. Hə, yenə öyrətdiyim bir soruna bura 180 çıxaq, 180 çıxaq, y yazsa, o elə eləsəz promoy cavab çıxır da. İndi fikirləşi var, sonunda yenə deyirəm, getmək olar. Vaxt getməsin. Növbəti sual. Bir təpədən çıxan diaqonalların sayı 8 deyir. Ay, əvəzinə 8 tapmışam. Bir təpədən çıxan diaqonalların sayı üstü deyir. Emin üstü deyir. Bu əvəzinə 8 tapmışam. En neçəymiş? En də 11-iymiş. Qabaq çox uzaqlı neçə diaqonalı var? Təzdən diaqonal üstü var. En vuraq, en minus üstü böləcək. Düzdür mü? Yazıram. 11 vuraq, bura 11 yazsam, 11-dən 3 çıxsam, 11 vuraq 8 bölək 2. 2-lər getdi 4, 4 11-ə vuranda 44. Növbəti gözəllik. Çoxbucaqlının bir təpədən çıxan diaqonalları sayı, yəni minus 312-dir. Enimiz də 15-dir. Tərəflərin soyunu ilə toxduqda 15. Bir təpədən çıxan diaqonalların sayı en minus 3 üstürdü. Bir təpədən çıxan diaqonalların əmələ gətirdiyi üçbucağın sayı isə en minus 2-dir. Yəni, bunu da yadda saxlayarız. Qabarıq 12 bucaqlı neçə diaqonal var? Diaqonal üstürü yenə hər dəfə yazın. En vuraq en minus 3 bölə 2. Əlimiz öyrəksin. 12 vuraq eni yenə 12 yazsaq. 12-dən 3 çıxsaq 9 bölə 2. 2-lər getdi 6. 6-nı da 9-a vuranda 54. Növbəti sual. Qabarıq 7 bucaqlarının diaqonalları sayı. Yenə en vuraq en minus 3 bölə 2. 7 vuraq bura 7 yazsam. 7-dən 3 çıxsa 4 bölə 2. Bunlar getdi 2. 2-ni də 7-yə vuranda 14. Növbəti sual. Diaqonalların sayı 54 olan qabaq çoxbucağının tərəflərinin sayı. Diaqonalların sayı en vuraq en minus 3 bölə 2 bərabər 54. Düzdür mü? Bunu çarpaz vursaq, vurub açsaq, en kvadrat çıxaq 3-in bərabər 2 dəfə 4-ün 8 dəfə 5-ün 10. En kvadrat çıxaq 3-in çıxaq 108 bərabər deyir 0-a. Bunu da oturub fikirləşək görək başımıza nə iş gəlir. Sən diskriminatla getmək olar. Fikirləşib tapa bilirikmi görək? Neçə vursaq 108 eləyər. Toplayanda 3. 7 ayla 15-i 12 ilə 15-i diskriminatla gedək mi? 108 sayda vurğularını ayırım. 54, 2-yə 27, 3-ə 9, 3-ə 3, 3-ə 1. Onçu ilə 9. 12 ilə mənfi 9. Vuranda 108 eləyir. Toplayanda buradakını nəşt eləyir. 12. Şəhə diaqonalların çoxbucağının tərəflərinin sayı nə oldu? 12. Növbəti sual. Diaqonalların sayı tərəflərinin sayının 17 misli olan çoxbucaqların necə tərəfi var? Diaqonalların sayı en vuraq en minus 3. Bölək 2-dir. Tərəflərin sayı da endi son 17 misli, yəni 17 deyil. Çarpaz vursaq, en kvadrat çıxaq 3-in bərabər də 2-ni 17-yə vursaq 34 deyil. En kvadrat çıxaq bu yana, sol tərəfə arazın sol butayına keçəndə edir 37 deyil, bərabər 0. Enin qulanına tüm mötəzəli xaricinə çıxasaq da bərabər 0. Vuranda 0 isə hər birini ayrı-ayrı 0-a bərabər elə. En də bərabər 37-yə. Nəsə tərəfi var 37-yə. Maraqlı sualdır, bu da düşə bilər.
Xarici bucağın 18 dərəcə olan düzgün çoxbucaqlı diaqonalların sayı yenə n bərabərdir 360-ı bölüyü alfaya. 360-ı bölək 18-ə getdi. Nə qaldı? 20. Düzdürmü? Diaqonalların sayı düsturu n vuraq n minus 3 bölək 2. 20 vuraq 20-dən 3 çıxanda 17 bölək 2. Xıça getdi 10. Onu da 17-yə vuranda 170. Görək, hamısını həll elədikmi? Gəlin, bunu deyək. Həll elədiniz sözümüz çox gözəl. Mənlə yoxlayarsınız. 180 çıxaq x. Bura 120 dərəcə. Bura 180 çıxaq y. 1, 2, 3, 4, 5 dən olduğuna görə 180 vuraq. 5 çıxaq 2 düsturundan geçsə 180 vuraq n-2 eləyəcək 540 dərəcə. Bunları toplif yazıram belə. 180 çıxaq x, üstəgələk 120, üstəgələk 100, üstəgələk 20, üstəgələk 180 çıxaq y, bərabərdir 540-a. Burada görək nə hadisəsi baş verir. 100-ün üstünə 120 gələndə 220, 20 gələndə 240. Çıxaq x, çıxaq y, bərabərdir 540-dan. Çıxaq bu ikisinin cəmini. 360-ı. Bu deyilir 240, çıxaq x, çıxaq y, bərabərdir 180. X, y-i də sağa keçsə, müsbət x, y gəlir. Təzdən bu darazın soluna keçəndə, bu tane keçəndə 240-dan da 180 çıxanına qalır 60-ca dərəcə. Belə yazıbsızsa halaldır. Belə yazanlar rəy bölməsindən plus qoysun. Ki, bilək ki, yəni 23-cü sual plus, yəni düz yazıb. Bunu da elədik. Getdi, getdi, getdi. Getdi, getdi. Hə, daxili bucağın cəmi, xarici bucağın cəminin 5 misli. Daxili bucağın cəmi 380 vuraq n minus 2. Bərabərd xarici bucağı 360-ın 5 misli. Yəni vururuq 5-ə. 180-in 360 getdi 2. N minus 2 bərabər 5 2-yə vuranda n. N də bərabər nəyə? 12-yə. Bu çox bucağın neçə tərəfi var? 12. Daxili bucağın cəmi, yəni 180 vuraq n minus 2. Bərabərdir xarici bucağın cəminin 4 mislinə, yəni 360-ı vur 4-ə. Eyni sualdır. Çalışın, həll eləyin ki, əliniz öyrəşsin. N minus 2 bərabər 2 dəfə 4-ün 8, n də bərabər nəyə? 10-a. Qabaq çox uzaq neçə tərəfi var? 10. Bu da getdi. Bu suallar bu qədər. Çalışın, hər birini özünüzü həll eləyin. Mən də sizdən barabar burada eləyib ki, həll eləyirdim. Əzbər mən heç nə bilmirəm. Yəni, mənim də həllərimi bir növ özünüzdən yoxlayın. Və videolar rahat bax, tapasız deyən mən playlist deyilir. YouTube-da, Rus dilində, Azərbaycanda, mən də Azərbaycanda nastroyka deyil, yəni Azərbaycanda, ona görə bilmirəm nə deyilir. Yəqin ki, orada ayarlar bölməsi zad olardı. Orada videolardan sağdakını üstündən tıklayın, daxil olun. Mən ora düzmüşəm. Məsəl üçün, riyaziyyat inkişaf dinamikası, sonra müəllimlər miqədə hazırlığı məntiq, müəllimlərin ibtidai sinif videoları, ibtidai sinif müəllimlər üçün video, 9-un siniflərin qəbulu videoları, rahat tapasız deyən. Sonra test toplusunun həlləri, sonra bloka düşə biləcək sualların həlləri, fizika test toplusu, fizika güvən, fizika blok, sonra məntiq, hər bir videoları ayrı-ayrı düzmüşəm ki, rahat asanlıqla tapa bilərsiniz. Yenə deyirəm, diqqətinizə görə minnətdaram. Bəyənib və bəyənməmək sizdən xahiş olunur ki, mütləq unutmayın. Və orada zınqro işarəsi var. Həmən zınqro işarəsinin üzərindən tıklayın və kanalıma abunə olun. Çünki bu yayda demək olar ki, dincəldi yoxdur bizə. Bütün riyaziyyat inkişaf dinamikasının bütün 94-dən 2012-yə qədər bütün qəbulların A variantlarını, birinci qrupun A variantı, ikinci qrupun A variantı, üçüncü qrupun A variantı, dördüncü qrupun A variantı və beşinci qrupun A variantını hamısını mən həll eləyəcəm.
riyaziyyatdan. Siz də B variantlarını özünüz həll edib sərbəst şəkildə puanı gücdənə bilərsiniz yayda və növbəti qəbul imtahanı hazırlaşıb yaxşı nəticə verə bilərsiniz. Fizikadan da eyni ilə topluluqdan həllər eləyəcəm. Güvəndən həllər olunacaq bir də fizika dinamikadan. Təşəkkür edirəm. Növbəti videoda görüşənə dək.